Kosmetoloq Elnar Ərzayeva nakam sevginin qurbanı olduğunu deyir. Ötən gün mətbuat konfransı keçirən Elnar Ərzayeva bildirib ki, onun haqqında xəbərlər yazaraq gündəmə gəlməsinə səbəb olan şəxs kriminal.az xəbərlər saytının baş redaktoru Anar Məmmədovdur. Onun sözlərinə görə, Anar Məmmədov ona qarşı olan nakam sevgi hissləri bəsləyir. Anar sevgisinin cavabsız qaldığına görə acıqlanıb və rəhbərlik etdiyi mətbu orqanda ona qarşı informasiya hücumlarına başlayıb. Onun sözlərinə görə, Anar Məmmədov ona bir müddət əvvəl sevgi etirafı edib, amma hissləri qarşılıqsız olub. Məsələ ilə bağlı, Anar Məmmədov Elnarə Rzayevanın ittihamlarının yalan olduğunu deyib. Milli Məclisin İqtisadiyyat, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov Müsavat.com-a müsahibə verib. O, müsahibəsində belə deyib. Ataların məsəli var, cücəni payızda sayarlar. Hələ qoy bir illik fəaliyyətləri tam olsun. İlə yekun vuraq. Baxaq görək göstəricilər hansı səviyyədədir. O zaman demək olar ki, bu insanlar vəzifəyə layiqdirlər ya yox. Yaxud Azərbaycanın iqtisadi, siyasi inkişafında hansı müsbət rollar var? Məni narahat edən bir məsələ var. Nazirlər kadr dəyişikliyinə çox böyük üstünlük verirlər. Başa düşürəm, hər gələn nazir istəyir ki, ətrafında yaxın adamı olsun, sabah ciddi problemlə üzləşməsin. Allaha şükür ki, bizdə nazir 15-20 il işləyir. Yəni, 5 il işləsəydi, əlbəttə belə hallar baş verməzdi. Amma elə kadrlar var ki, onları qoruyub saxlamaq lazımdır. Əgər köhnə nazirlərin zamanında səhv edən kadrlar varsa, təbii ki, onları təmizləmək lazımdır. Amma cavan kadrlarla yanaşı yaşlı kadrların da təcrübəsindən istifadə etmək olar. Çünki onların böyük təcrübəsi var. Təyin olunan nazirlərin hamısı ilə mənim münasibətim, əlaqəm var, savadlı kadrlardır. Lakin təcrübə cəhətdən müəyyən qədər problemləri var. Ona görə də təcrübəli kadrlardan istifadə etməlidirlər ki, iqtisadiyyatımızın digər sahələrində ciddi problem yaranmasın, deyə o bildirib. Artıq bir neçə gündür ki, deputat Fazil Mustafanın ölkədə şiələrin əzadarlığını xurafat adlandırıb, bu haqda fikirlər bildirməsi ictimaiyyətdə geniş müzakirə edilməkdədir. Bir çoxları onu bu məsələdə dəstəkləsə də tənqidi fikirlər səsləndirənlər də var. Onlardan biri jurnalist Rəsul Mirhəşimlidir. Jurnalistin mətbuatda deputatın statusu ilə bağlı tənqidi fikirlər deməsi qalmaqala səbəb olub. Belə ki, Fazil Mustafa onun şərhinə təhqirlə cavab verib. Doğrusu, illərdir xalq hərəkatından tanıdığım, davranışlarına hörmət bəslədiyim Rəsul Mirhəşimlinin bu qədər cahil, gərzəkalı olduğuna üzüldüm və anladım ki, sektant düşüncəsinə qapılmış bu kimi insanlar artıq cəhaləti, nadanlığı, gericiliyi müdafiə edəcək qədər itirilmiş məxluqlardır. Bu sözlərə görə, jurnalist Fazil Mustafanı məhkəməyə verəcəyini bildirib. Nəqliyyat Nazirliyinin Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə birləşdirilməsindən sonra işsiz qalan Nəqliyyat Nazirinin müavini Arif Əskərovun baldızı oğlu Rahib Hüseynovun barəsindəki cinayət işi üzrə məhkəmə prosesi davam edib. Bakıya Ağır Cinayətlər Məhkəməsində hakim Mirzə Xankişiyevin sədrliyi ilə keçirilən prosesdə hakim bildirib ki, əlavə şahid qismində dəvət olunan şəxslərdən heç biri məhkəməyə gəlməyib. Hakim Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədr müavini Əvəz Qocayevin oğlu Interpolun Milli Mərkəzi Bürosunun rəis müavini Anar Qocayev və Atabankın İdarə Heyətinin sədri Dəyanət Quliyev və Dəmir Yolu Yükdaşıma Ekspeditor əməkdaşı Azər Məmmədov və Sumqayıt İplik Fabrikinin rəhbəri Elson Aydınov barəsində məcburi gətirilmə qərarı çıxarılıb. Buna görə proses iyunun 20-sinə dək təxirə salınıb. Lerik rayonunun Şivlə, Biləvər, Geskon kəndlərinin əhalisi yenidən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət ediblər. Onlar icra başçısı Rövşən Bağırovdan və yerli məmurların zülmündən, həmçinin Azərsu Açıq Səhmdar Cəmiyyətinin Prezidenti Qorxmaz Hüseynovdan şikayətçidirlər. Cənab Prezident, suyumuz da getsə burada yaşayış tükənəcək. Şivlə və Biləvər kəndlərini Rövşən Bağırovun qara siyahısından çıxarmaq üçün yardımlı rayonu ilə birləşdirməyinizi xahiş edirik. Çünki şəxsi maraqları üçün başçı iki kəndi siyahıdan artıq silmişdi. İnanırıq ki, bizə kömək edəcək kəndlərimizi bu ağır vəziyyətdən və rayon başçısının zülmündən qurtaracaqsınız, deyə kənd sakinləri bildirib.